Qatar xoş gördük hər birinizi. Yaranan abu-havadan məncə hər kəsə bəlli oldu ki, bugün biz futboldan və futbol azərkeşlərindən danışacağıq. Məncə futbolu sevməyən, onunla maraqlanmayan çox az sayda insan tapılar. Odur ki, əziz futbol sevərlər, bizimlə qalın. Maqlar verilişimizin ilk qonaqları məşhur futbolçular Ruslan Abışov və Təmkin Xəlilzadədir. Buyurun, xoş gəlmişsiniz. Salam, xoş gəlmişsiniz. Necəsiniz? Sağ olun. Sağ olun, dəvətinizə görə təşəkkürümüzü bildiririk. Biz sizə təşəkkür edirik o qızğın məşqlər arasında bizim üçün zaman ayırdığınıza görə. Futbolçular çox zaman azərkeşlərin tənqidinə məruz qalır oyun zamanı. Bəzən azərkeşlər də vurğulayırlar ki, niyə məhz bu oyun taktikasından istifadə elətdiniz, belə oynasaydınız daha yaxşı olardı və s. ilaxır. Amma bir məqamı da anlamaq lazımdır ki, futbolçular məhz oyun meydançasına gəlib çıxana qədər müəyyən bir çətinliklərdən keçirlər və bu hazırlıq mərhələsi deyək, çox vaxt o qədər də asan da olmur. Ruslan, bildiyimiz qədər sizin futbola gəlişiniz də məhz böyük bir çətinliklər ərsiyə gəlib. Rica edəcəm ki, o futbola gəlişinizdən bizə danışasınız. Futbola gəlişim, mələ 7 yaşımdan başlamışam futbola. Evdən gizlin gedirim futbola, amma valideyn izlasında anam bundan xəbər tutdu ki, müəllim bildirdi ki, bəs Ruslan neçə gündür dərsə gəlmir. Səhərlər dərs adından evdən çıxırdım, məşqə gedirdim. Baxmayaraq ki, 7 yaşım var idi. Və əlbəttə, ailəm də bunu məndən gözləmir ki, Ruslan 7 yaşında bir uşaq belə bir fikirlə evdən çıxır, amma məşqə gedir, dərsə getmir. O cəhətdən artıq ailəm də biləndən sonra qardaşım çox böyük dəstək olurdu, böyük qardaşım çox böyük dəstək olurdu, yəni ki, mənim futbolçu olmağımda və valideynlərim də buna razılıq verəndən sonra tam gizimlə mənim ki, məşqlərə başladım. Təmkin, bəs sizdə belə çətinliklər olub, yoxsa ümumiyyətlə futbola başlamışsınız və asanlıqla gəlib bugünkü günə gəlib çatmışsınız? Mən də 8 yaşında başlamışam futbola. Bizdə dostu Ruslandan fərqli olaraq məsələn ata çox mənə kömək oldu. Yəni özü qoydu mənə futbola. İstər-istəməz uşaq idik də onda ancaq oxumaq bizim işimiz nə idi ki, oxuyurdum 7-yə kimi, 7-ci sinifə kimi yaxşı oxuyurdum. Sof məscidə bir mənə bəyəndən sonra Qarabağızda seçiləndən sonra Qarabağın aşağı yaş qruplarına yəni gördüm ki, ikisi bir yerdə alınmır da. Məşqdən gəlirsən yorğun, kitab əl varırsan, ya kitab qarışıq adam yatır da yorğunluqdan. Ata mənə dedi ki, bəs seçim belə də, yəni ya məktəb, ya futbol, dedim ki, futbol. Ruslan, Neftçi komandasından Xəzər Lənkəran komandasına transfer olunmuşsunuz və ən bahalı transfer olunan oyunçulardan birisiniz. İki rəqib komanda arasında transfer baş verdi. Komanda yoldaşlarınız nə dedi ki, vaxt var idi birlikdə həmin komandaya qarşı oynayırdıq, amma bugün sən artıq onlarlasan. Neftçi klubunun yetirməsi olaraq 7 ilə yaxın orada çıxış elədim. Çempionluq qazandım, hər şey yaxşı idi və birdən-birə nəsə anlaşmamazlıq oldu, klubu dəyişmək məcburiyyətinə qaldım. Düzdür, böyük bir təzyiq var idi üzərimdə, həm media cəhətdən, həm azərkeşlər tərəfindən. Məndən yaxşı oyun gözləyirdilər. Düzdür, çətinliklər olub, amma bu normaldır. Yəni ki, bunu hər zaman normal qarşılamaq lazımdır. Həm çətinliklər olacaq, həm yaxşı günlər olacaq. Fikirləşməmişəm ki, hansısa bir böyük klubda oynayım. İstəmişəm ki, hər zaman yaxşı uğuru çıxış eləyim. Ondan sonra yəni ki, təklif gələ bilər. Təmkin, bəs sizin bu transferlərə münasibətiniz necədir? Xəyalla yaşamayı çox xoşlamıram, amma həmişə müsahibələrimdə demişəm, yəni, əgər imkan olsa, yəni, əlbəttə ki, millətimizi, Azərbaycan xalqını Avropada niyə təmsil eləməyək? Yəni, bunun üçün yəni, belə dildə deməklə olmur da, əməldə də göstərmək lazımdır, məşqlərdə üzərimizdə işləməliyik, daha çox oyunda oyuna daha da artırmalıyıq ki, gedək orada nəsə stabil, nəsə bir çıxış eləyə bilək. Azərbaycan-Xorvatiya oyununda qol vurduz və bu qol həqiqətən də bir dəyişikliyə səbəb oldu. Gəlin, həmin anları bir daha izləyək, ardından müzakirəni davam edəcəyik. Bu qol əslində, yəni düzdür, çox yaxşı alınmışdı, amma kariyeramda belə dediyim ki, çox dəhşət qollarım yoxdur ki, bu qolu unudum, yəni çox az qolum var. Belə amma bunu millidə vurduğum üçün əlbəttə ki, daha çox xoşbəxt oldum, yəni belə bir oyunda vurduğum üçün rəqib 1-0 hesabda öndə idi, hesab bəyabələşir və iki xalımızı qazandıq.
oyundan 3-4 gün sonra hər gün beləyətə yatmamışdan qabaq baxırdım hər gün bu qola. Yəni bu qol elə bir mənə əlavə bir stimul, bir motivasiya verdi ki, yəni daha da güc verir ki, yəni yerində durmaq lazım deyil. Bu qolların ardı gəlməlidir, bu oyunların ardı gəlməlidir. Onca biz məsuliyyətimiz daha da artıb. Bəs elə bir qapısı varmı ki, onu məyus eləmək sənin əsas hədəflərindən biridir? Teştegen istəyərdim. Teştegenə qol vururam. Futbol xanımlar arasında da son zamanlar geniş yayılıb. Xanım futbolçularla bağlı sujetimiz var. Gəlin elə futbolçularla birlikdə izləyək həmin sujeti. Gəlin etiraf edək ki, futbol deyəndə ağlımıza kişilər gəlir. Çünki futbol və kişi anlayışı həmişə yanaşı olub. Hətta indi də futbol oynayan qız görəndə çox adam deyir ki, qıza bax, oğlan oyun oynayır. Amma hər sahədə özünü sübut etməyə çalışan və bunu gözəl bacaran xanımlar futbol meydançasını ələ keçirtdilər. İlk dəfə futbol oğlan oynadı fikrinə qarşı çıxan qadın 1800-cü illərdə Nettie Honeyball olub. O, ilk qadın futbolçu olaraq adını tarixə yazdı. Zaman keçdikcə futbola gələn qadınların sayı artdı və qadın futbolu yarandı. Artıq illərdir ki, dünyada, o cümlədən ölkəmizdə qadın futbolu var. Azərbaycan qadın futbolu müəyyən inkişaf yolu keçdi. Bu sahədə uğurlu idmançılar yetişdi. Hətta ölkəmiz 7 il əvvəl FIFA U17 qadınlar arası dünya çempionatına ev sahibliyi edərək milyonlarla qadın futbol azərkeşlərinin diqqətini özünə cəlb etdi. Bu yarış ölkəmizdə qadın futbolunun inkişafına təkan oldu. Maqlar, qadın futbol tarixi haqqında bu qədər danışdıq, bəsdir. Mən min eşitməkdənsə bir dəfə görməyin tərəfdarıyam. Buna görə də Azərbaycan qadın futbolunu və onların oyununu göstərmək üçün gedirəm. Əvvəllər Azərbaycanda qadın futbolçu tapmaq çətin idi, amma indi az da olsa istəyimizə nail olmuşuq. AFFA rəhbərliyin köməkliyi ilə rayonlarda, bölgələrimizdə gedib seleksiyalar edirik, tapıb istedadlı uşaqları Federasiyada, Akademiyada yerləşdiririk. Kifayət qədər inkişaf eləmişik nəyə görə, çünki bunu da görə bilərik liqamızın səviyyəsində. Bu komandadan çox razıyam, çünki ona görə ki, qızların futbola həvəsi var. Məşqə gələndə həvəslə gələr. Top uğrunda mübarizə aparan futbolçu xanımlarımıza baxdıqca oyunun içində olmaq, bir qol da mən vurmaq istəyirdim. Amma döyüş uzaqdan asan görünür. Futbolun hansı çətin tərəfləri var? Zədələr alırıq. Yəni oğlanla qızın arasında fərq var deyə, yəni qız oğlandan daha incədiyənə bu biraz təsir edir. Futbolun hansı yaxşı tərəfləri var? Futbolun yaxşı tərəflərindən biri də odur ki, yəni çox bir qızın çalışmadığı bir işlə biz məşğul oluruq. Yəni soruşanda deyirlər ki, nə ilə, hansı idman növü ilə məşğul olsun? Deyirik futbol, yəni bu onlara təəccüblü gəlir. Bu da bizim üçün qürur verici bir şeydir. Respublika birinciliklərimiz və digər inkişaf turnirlərində birinciliklərimiz və digər nailiyyətlərimiz olmuşdu və biz çalışırıq ki, bunları daha da yəni ardın gətirək. Qadın elə bir qüvvədir ki, istəyi böyük olanda bacarmadığı iş qazanmadığı uğur qalmır. Zərif cinsin nümayəndələrinin futbol meydançasında məharəti isə topa vurduğu zərbənin möhkəmliyindən, qapıya vurduğu qollarından bəllidir. Uğurunuz və azarkeşiniz bol olsun, qızlar! Bəs siz qadınlar arasında futbolu necə qiymətləndirirsiniz? Fərqi yoxdur, kişi, qadın. Əgər qadın da idmanla məşğul olursa, ancaq onun xeyrinədir, həmi sağlamlıq cəhətdən, həmi pis vərdişlərdən, həmi gələcəkdə həyat təcrübəsi baxımından da onun yəni ki, yaxşı inkişaf üçün idmanın ona böyük bir köməyi var. Bu cəhətdən yəni ki, mən də dəstəkləyirəm, bir neçə yəni ki, görüşlərimiz olub qadın yəni ki, yığma komandalarımızla. Yəni oyunlar olub? Görüşümüz olub, yəni ki, biz onlarla oynaya bilməli, çünki onlar güclüdürlər. Bizdən bacarmazlar. Bacarmazlar, sən bilsən də belə düşünürsən, bacarmazlar. Fiziki olaraq, yəni ən azından fiziki olaraq yəni çatdırmazlar da məncə. Həm də biraz çətinlər də kişilərin qadınlarla oyunda istərsən məsələn hansısa bir mübarizəyə girməsi. Çünki qadınlar çox belə incədir, onların öz oyun stillərinə uyğun rəqibləri olur. Ona görə də onlarda böyük bir mübarizələr olmur. Yəni ki, futbolla fərqli. Hazırda hansı komandada oynayırsınız və hansı yarışlara hazırlaşırsınız? Biz hər ikimiz də Sabah futbol klubunun üzvüyü, futbolçularıyıq. Hal-hazırda vəziyyətimiz o qədər də yaxşı deyil. Çalışırıq ki, bu vəziyyətdən çıxaq komanda olaraq. İnşallah inanıram ki, komanda olaraq bu vəziyyətdən çıxacaq və
mövsümün sonunda ən azı medalçı sırasında yəni mövsümü başa vuracağıq. Ruslan, sizin oyununuzla bağlı bir video hazırlamışıq. Gəlin elə birlikdə izləyək. Burada elə kadrlar izlədik ki, orada müxtəlif komandalarda oynayırdınız. Siz də təmkin kimi hər hansısa bir oyundan sonra öz oyununuzu dəfələrlə izləyirsiniz, yoxsa elə oyun zamanı nə performans nümayiş etdirirsiniz, orada da qalır? Yox, sözsüz ki, mən hər oyundan sonra öz oyunuma təkrar baxıram, özümü analiz edirəm və əsas da zəif cəhətlərimi özümdə analiz edirəm ki, artıq məşqdə olan üzərində çalışıram ki, digər oyunda o səhvləri təkrar eləməyim. Təmkin, azərkeşlərin dəstəyindən tam olaraq razısınız? Onların əziyyətini də yerə vurmaq yəni olmaz. Düzdür, gəlirlər sağ olsunlar. Amma yəni, bu gün reallıqla açıq belə danışsaq, yəni, o səviyyədə deyil də, yəni, bizdə Avropada kimi deyil. Ən azından qardaş ölkə Türkiyədə kimi deyil də, misal üçün. Hamı bilmirik də necə baxır. Fərqli baxan da olur, oyunu yaşayan da olur. Amma sırf yəni, istirahət üçün gələn də olur, gəlir, prostu, baxır öz üçün belə. Yəni, yenə də hər birinə təşəkkür edirəm. Futbol sizin üçün nədir? Ömrümün demək olar ki, yarım hissəsini futbola həsr edirəmsə, futbol mənim üçün həyatımın bir hissəsidir. Yəni, başqa bir ad verə bilmərəm, çünki futbol mənə çox şey verib. Sözsüz ki, Allahın sayəsində ki, futbol mənə bunları verib. Ona görə mən çox razıyam hər şeydən. Ya, mən də qoşuram Ruslana. Doğrudan da yəni, elə tək mən 18 ildir demək olar ki, yəni, bir ikinin ömrüdə. Yəni, bu necə sevməmək olar, öz işini necə sevməmək olar. Həm də futbol. Yəni, sırf mən futbolçu olmasaydım belə, yəni futbolu sevərdim. Yəni, elə bir idman növüdür. Və sonda rica edəcək ki, gənclərimizə öz tövsiyənizi bildirəsiniz. Futbolla məşğul olmaq istəyənlər, ola bilər ki, kimsə də Ruslan kimi futbola getmək istəyir, amma valideynləri icazə vermir və Ruslan kimi onda elə bir cürət yoxdur ki, məktəbə getməyib futbola getsin. Onlara tövsiyəniz nə olardı? Tövsiyəmiz ancaq əzmkar olsunlar, çalışsınlar, əlbəttə təhsili yaddan çıxartmasınlar. Təhsil də önəmlidir, çünki 50% təhsil isə 50% də idman. Bu ikisi bir yerdə olanda daha uğur qazana bilərlər. Hər zaman valideynlərin sözlərinə qulaq assınlar, böyüklərin sözlərinə qulaq assınlar. Necə ki, biz bu yolu keçmişik. Mən ən çox bir də burada valideynlərə demək istəyərdim ki, yəni, uşaqların seçdiyi bir işə, yəni, doğrudan da hörmət etsinlər, onların arxasında dursunlar, qarşılarını kəsməsinlər. Çünki doğrudan da mənim bir iki dostum da olub, yəni, valideynləri icazə verməyib futbola getsinlər. Yəni, bəlkə də getsəklər, indi bizdən də yaxşı yerdə olardılar. Ona görə deyirəm ki, uşaqların BDF-də istəyinə hörmətlə yanaşaq, qarşılarında durmaq əvəzlərinin yanlarında duraq, dəstəkləyək olar həmişə. Təşəkkür edirik, çox sağ olun və sizi də oyunda daha da ruhlandıran, motivasiya edənlərdən də biri məhz azərkeşlərdir. Verilişimizin növbəti qonaqları ilə azərkeşlər olacaq. Çox sağ olun gəldiyiniz üçün. Sağ olun, sağ olun siz sağ olun, dəvətiniz üçün. Dostlar, futboldakı gərginliyi daha da artıran, emosiyaları yüksəldən və bütün abu-havanı televiziya tamaşaçılarına çatdıran, bununla yanaşı futbolçularda ruh yüksəkliyi yaradıb onları motivasiya edən məsələ azərkeşlərdir. Əgər biz də bugün futboldan danışırıqsa, təbii ki, qonaqlarımızın sırasında azərkeşlər də var, onlar bizimlə bərabərdirlər. Buyurun dostlar, xoş gəlmişsiniz. Salam dostlar, xoş gəlmişsiniz. Hər zaman oyun meydançalarında coşkunu daha da artıran, oradakı gərginliyi, emosiyaları yüksəldən məsələ azərkeşlərdir. Bugün studiyamızın qonaqları siz necəsiz? Sağ olun. Sağ olun, yaxşı olun.
Təşəkkür edirik. Bir neçə il bundan öncə biz xanım futbolçulara, ümumiyyətlə oyun meydançalarında rast gəlmirdik. Bu bir neçə il ərzində nə baş verdi ki, artıq xanımlar da oyun meydançalarına təşrif buyururlar, izləyirlər, azərkeşlik edirlər? Məncə futbolun özünün inkişafı buna dəlalət eləyir ki, xanımlar artıq stadionlara gəlir, emosiyalarını hər kəslə bölüşürlər. Maraqlıdır ki, o oyun zamanı nə kimi emosiyaları biruzə verirsiniz? Oyun zamanı oyunun nəticəsidir ki, oyunun təsiri insana tamam başqa olur, tamam başqa hisslər yaşadır. Həyəcan, adrenalin, o sevinç hissi iki qat olur. İnsan onda yəni hər cür reaksiya verə bilər, hər cür emosiyalarını göstərən insanlar var. Ağlayan var, gülən var, qışqıran var. Müxtəlif cür. Yəni emosiyalar müxtəlifdir. Maraqlıdır ki, dağların emosiyaları necədir? O necə biruzə verir? Burada daha çox mən hər iki həm udanda da, həm udanda da yəni udarkən üzüntüdən göz yaşları, qalib olarkən sevinç. Hətta göz yaşları da. Əlbəttə ki. Yəni bu qədər öz komandanıza bağlısız sevgi var. Hansı komandaya azərkeş deyirsiniz dağlar? Qəbələ azərkeşəm. Neçə ildir futbol azərkeşisiniz və oyun meydançasından izləyirsiniz bütün oyunları? Qəbələnin oyununu ilk dəfə 2006-cı ildən izləyirəm. Elə 2006-cı ildən də oyun meydançalarında gedib oyunları canlı izləyirsiniz. Onda mən bu sualı sizə ünvanlaya bilərəm. 2006-cı ilə qayıtsaq, oyun meydançalarında, stadionlarda biz xanım azərkeşlərə demək olar ki, rast gəlmirdik. Etiraf edirsiniz də, yəqin ki, siz Əlbəttə də bu məqamı. Xanımların stadiona gəlişinin başlanğıcı olaraq Avroliqanın qruplarında oynaması, daha sonra gəldikcə, oyunu izlədikcə maraq daha da yaranır, artır və bunun da məntiqi nəticəsində olaraq xanımlar başlayaraq çempionat oyunlarına da gəlməyə başlayırlar. Fidan, siz ilk dəfə oyun meydançasına daxil oldunuz. Oradakı təbii ki, coşku, əhval, ruhiyyə, emosiyalar çox yüksək olur. Bütün bu abu havaya necə tab gətirdiniz? İlk dəfə stadiona mən yadımdadır Qarabağ Neftçi oyununu izləmişəm Baxçel Arenada. İlk oyunum stadiondan olub. Birinci dəfə stadiona gələn o uğultu, ki azərkeşlərin uğultusu, qışqırığı, yəni dəstəyi insana daha çox həyəcan verir. Yəni iki qat həyəcanlandım. Yəni oyuna daha çox belə deyim bağlandım. Daha çox baxmağa başladım, daha diqqətlə, daha çox maraqlandım. Yəni, o həyəcan tamam başqa bir şeydir. Azərkeş statusunu qazanmaq üçün, yəni sırf sizi azərkeş adlandırsınlar deyə nə etmək lazımdır? Yəni mənim üçün azərkeş və fanat anlayışı fərqli şeylərdir. Yəni azərkeş adətən tamaşaçı qismində əyləşənə, fanat isə 90 dəqiqə susmadan dəstək olan kimi tanınır belə. Biz də yəni hər oyun komandamızı yəni hesabdan asılı olmayaraq yəni 90 dəqiqə dəstəkləyirik. Yəni buna görə fanatla azərkeşlik anlayışları tamam fərqli şeylərdir. Məncə azərkeş stadiona gələn hər bir kəsdir. Sadəcə azərkeşlər arasında fərq var. Fanatik olanlar var. Yəni sırf o komandayla döyünən, o komandaya dəstək olan azərkeş bir növ deyirlər 12-ci oyunçu. Azərkeşi belə adlandırırlar. Həm udanda, həm uduzanda dəstək olanlar. Bunlar sırf fanatdır. Dağlar, elə məqam olubmu ki, oyunu izləmsən və tənqid etmirsən ki, bu necə hazırlıqdır? Ümumiyyətlə, bu cür hazırlıqla ümumiyyətlə meydançaya çıxmaq lazım deyildi. Yəni, belə tənqid etdiyi məqamlar olub? Biz o stadionda onu tənqid eləsək, o psixoloji baxımdan daha çətin vəziyyətə düşə bilər. Ona görə 90 dəqiqə ərzində futbolçuya dəstək olmaq, komandaya dəstək olmaq. İradları çalışıb, komanda məsələn məşqinə gedərək məşqdə bildirməyə və yaxud oyun bitəndən sonra paltar dəyişmə otağının qarşısında gözləyərək komandaya iradları bildirməyə bu şəkildə olanda daha məntiqə uyğun olur. Futbola bu qədər sevgi, maraq olduğu halda bəs özünüz necə futbolçu olmaq istəməmisiniz? Qızlarla falan yığılırıq, özümüz oynayırıq. Yəni bu bacarıqlar var artıq sizdə? Hə, belə oynayırıq demirəm professional, amma özümüz üçün yəni oynayırıq. Amma sırf futbolçu olmaq arzum olmayıb heç vaxt. Olmayıb. Yox. Dağlar, bəs sənin belə bir arzun istəyin olubmu? Futbolçu ilə fanat anlayışları da fərqli idi. Yəni futbolçu, fanat sırf bir komandaya dəstək olduğu halda futbolçu bildiyimiz kimi təkliflər gələcəyi halda komandasını dəyişə bilər. Yəni futbolçu klubunu dəyişə bilər, fanat yox. Buna görə futbolçu olmaq istəməmişəm. Bəs futbolda, futbol komandalarında hər hansı bir oyunçunun transfer olunduğu zaman nə emosiyaları keçirmişsiniz? Buna görə bannerdə yazmışıq. Elə etirazınızı bildirmişsiniz. Etirazımızı bildirmişik. Buna səbəb də ki, indi misal göstərim, Baqali Dabo, o Neftçiyə transferdən olmazdan əvvəl Qəbələ ilə razılığa gəlmişdi və son anda məşqə qatılmalı olduğu vaxtdan 2 saat əvvəl bir də gördü ki, Neftçi səhifəsi artıq
Nesin rəsmi səhifəsi paylaşıb ki, baqalı da bu transfer olundu. Və siz də məyus oldunuz? Ha, biz də ki, aha, məyus olduq deyəndə o düşüncədə olan futbolçunun getməyə daha yaxşı oldu. Bu, amma nəticə görünəndən sonra daha can sevindiyi ki, yaxşı ki, komandanı tərk edib. Ümumiyyətlə, Fidan, kimə azərkeşlik edirsiniz? Seçə bilmərəm. Bir çoxunun oyunlarını bəyənirəm. Bir qərar versəm son oyunlara uyğun olaraq. Zubir mövqeyinin çox super oyuncusudur. Doşab almışam, bal çıxıb. Ondan. Dağlar, bəs sizin fanatı olduğunuz hər hansısa bir oyuncu var? Dünya futbolundan götürsə, Cristiano Ronaldo misal göstərə bilərəm. O deyir ki, mümkün olmayan heç bir şey yoxdur. O hər gün daha çox məşq edərək daha da uğura gedə biləcəyinə inanır və bunu bacarır. Yerli futbolçularımızdan kimə fanatlıq edirsiniz? Milli komanda formasını tərlədən və forma haqqını verən hər bir futbolçuya, yəni millinin oyunları vaxtı fanatlıq edir. Öz komandamızda da yəni forma haqqını verən hamısına necə lazımdır elə sahib çıxırıq. Yəni fərq qoymuruq. Bizə lazım ki, futbolçu stadiona çıxdığı vaxt, çıxdığı formaya stadionu tərk eləyəndə o futbol çiklənmiş olsun. Ən azı palçıq olur, otun yaşlı keçmiş olsun. Doğru yəni, dinlədirsə. Bir oyun nümayiş etdirsin. Oyun nümayiş etdirsin. Azərkeşlər üçün, bütün tamaşaçılar üçün. Mən sizin hər birinizə təşəkkür edirəm. Azərkeşli olduğunuz futbol komandalarına daim sadiq olasınız. Çox sağ olun və oyunlarda sizə yüksək əhval-ruhiyyə, bol emosiya arzulayıram. Çox sağ olun, gəldiyiniz üçün. Çox sağ olun, biz təşəkkür edirik dəvətiniz üçün. Dostlar, biz bugün futbol mövzusundan danışsaq da gənclərlə bağlı digər xəbərlərimiz də var və bu məlumatları sizə çatdırmaq üçün Mayk xəbəri izləyirik. Bu dəfə Magilar Azərbaycan Dövlət İqtisad Universitetində təşkil olunmuş konsertdə bir araya gəldilər. Konsertin məqsədi universitet həyatına yeni başlamış birinci kurs tələbələrini ruhlandırmaq, onları yeni tədris ilinə daha da həvəsləndirmək idi. Doğrusu, bu konsertdən çox zövq aldım. Təhsildən əlavə bu cür tədbirlərin həyata keçirilməsi insanları həqiqətən də və xüsusən də tələbələri xoşbəxt edir. Layihəmizin məqsədi tələbələrimizin asudə vaxtının səmərəli istifadə olmasıdır. Şənbə günü olmasına baxmayaraq bu qədər tələbəni görürsünüz burada. Tədbirdə tələbələrlə yanaşı bir neçə tanınmış ifaçılar da çıxış etdilər. Biz də may olaraq tələbələrə uğurlar arzulayır. Onlara yeni tədris ilində bol müvəffəqiyyətlər əldə etməsini diləyirik. InnoWeek innovasiya həftəsi çərçivəsində RoboDay festivalı keçirildi. Qeyd edək ki, bu festival Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi və Azərbaycan Robotexnika Mühəndisliyi Akademiyası İnnovasiyalar Agentliyinin təşkilatçılığı ilə gerçəkləşdi. Bildiyiniz kimi, İnnovasiya Həftəsi artıq ikinci ildir Azərbaycanda keçirilir. Sərgidə ölkədə fəaliyyət göstərən bütün STEM təsisatları, yəni robototexnika üzrə tədris aparan qurumlardır. Çoxları özəl şirkətləridir və bu çox müsbət bir haldır ki, artıq özəl strukturu var və bu prosesə qatılıblar. Bildiyim qədər Təhsil Nazirliyi də artıq bu prosesə qatılıb. Bu festivalda müxtəlif robotlardan ünsiyyət qurmaq imkanı yaradan sərgilər, əyləncə zonası ilə təchiz edilmiş stendlər təşkil olundu. Bugün biz Qarabağ Azərbaycandır mövzusunda layihə hazırlamışıq. Bilirik ki, Qarabağ hər zaman Azərbaycanındır və Azərbaycan olaraq da qalacaq və 8-ci sinif şagirdlərimiz həmin bu mövzuda layihə hazırlamışlar. Eyni zamanda gənc nəslin robotexnika sahəsi üzrə maarifləndirilməsi məqsədi ilə müxtəlif təlimlər, yarışlar və şoular nümayiş etdirildi. Ölkəmizdə ikinci anima film Beynəlxalq Animasiya Festivalı keçirildi. İkinci anima film Beynəlxalq Animasiya Festivalında 3 gün ərzində uşaqlar və böyüklər üçün çəkilmiş onlarla yerli və xarici animasiya filmləri təqdim olundu. Ən əsas odur ki, cavanlara bu elə bir tövbə olacaq. Bu festival onları ruhlandırıb, onlar da hansısa yaradıcı işlər yaradacaqlar. Məqsədi, ən birincisi, həlbəttə ki, Azərbaycan animasiyasını dünyaya tanıtmaq. Bu festival Azərbaycanda animasiya sənətini inkişaf etdirmək üçün nəzərdə tutulub. Qeyd edək ki, bu ilki festivalda uşaqlardan ibarət münsiflər heyəti də yaradıldı.
13 yaşım olmasına baxmayaraq 4 filmim var artıq. Müsiflərin qabağına belə bir film çıxartmaq mənə çox şərəf verir, yəni qürurlandırır məni. Əziz futbol sevərlər, bugünkü verilişimizi sizə həsr etdik. Futboldan, futbolçulardan, azərkeşlərdən, ümumiyyətlə futbolda yaşanan coşqunun bir qismini sizə təqdim etməyə çalışdıq və ümidvarıq ki, qismən də olsa buna nail olduq. Bugünlük isə bu qədər. Sabah bizi mütləq izləyin. Sağ olun, sağlıqla qalın.